Axır ki Tofiq, sənin də necədir? qahxarı bir-birinin olmur. Bəli, görsən. Baxım, Necədir, hazırdır. yaraşır? Baxım. Desin əziyyət çək. Hə, Baxım. Necədir? Əla, əla. Qoy tamaşaçılarımız da görsünlər. Qarı bülbül. Bax bu, hörmətli tamaşaçılar. Muncuqdan hazırlanan. Əl işidir. Çox maraqlı bir qonağımız var. Rəqsanə xanım Şükürova. Rəqsanə xanım, xoş gəlmisiniz. Sabahınız xeyir, xoş gəlmisiniz. Xanımın əl işləri hamısı muncuqdan ibarət. Baxırıq, gözümüzü oxşur hər biri. Nə qədər incə, nə qədər zövqlə işlənib hər biri. Necəsiz Rəqsanə xanım? Yaxşıyam, sağ olun. Rəqsanə xanım, nə vaxta məşğul olursunuz bu sənətlə? Bu işlə mən çoxdan məşğul oluram, heç indi yadımda da deyil. 1937-ci ildə Yox, əvvəl rəssamlıqla məşğul idim. Yavaş-yavaş keçdim bu işlərə xanımı olandan sonra. Evdə sonra gəlinlik paltarlarımdan başladım. Aha. Gəlinlik paltarları, ümumiyyətlə paltarlara, geyimlərə. Sonra bir dəfə haradasa gördüm bunu. Bəlkə də televizor, yox, televiziyada yox. Dedim ki, kompüterdə axtaranda nəsə. İnternet gördüm, dedim ki, bunu mən niyə eləməyim? Və götürdüm, eləməyə başladım, mənə maraqlı gəldi. Sırf nişanlar? Bəli, mən muncuqla işləməyi sevirəm. Bəs Rəqsanə xanım bilirik ki, çox göz əməyi tələb eləyən bir sənətdir. Çünki gözləriniz axır umarı bu qədər Bəli, gözlərim 2 ildən sonra eminə bunları başlayandan sonra 2 ildən sonra zəifləməyə başladı. Amma mən bunu işləyərkən dincəlirəm. Mən günümün yorğunluğunu axşam bunlarla çıxarıram. İncə sənət qurban tələb eləyir. Sən də ki, bax, sevdiyin iş olanda sən həqiqətən yorulmursun. Zövq alırsan, gözün dağılırsa, əllərin dağılırsa. Mən əminəm ki, yəqin onları sənə qədər... İnanın ki, mənə vaxt çatmır. Vaxtım olsa daha çox işləyərəm. Çünki ideyalar çoxdur və bunu işlədikcə mən zövq alırım. Həm də dincəlirəm, yorğunluğum çox. Həm də Rəqsanə xanım, məncə muncuqla hazırlanan istənilən bir əsər, sənə bir fiqur, belə deyək. Hamısı belə diqqəti cəlb eləyə bilir. Siz müxtəlif formalara müraciət edirsiniz. Qarı bülbül, məsələn, buta görürəm, kəpənəklər, ürək. Baxın, əziz tamaşaçılarımız, baxın. Nar da var hətta. Nar var, Azərbaycan bayrağı var. Görün, necə gözəldir. Kəpənəklər, hətta... Bax, bu Azərbaycan bayrağı. Üstəlik, orada bax, mənim alacılarımda. Çiyələk görürəm, bir sərində. Nar, nar və çiyələk. Nar və çiyələk, meyvələr. Hətta burada çox maraqlı bir personaj var. Bizim uşaqlığımızın sevimli personajı Tıq-tıq xanım. Nə gözəl. Və əsas odur ki, Tofiq, mən fikir verirəm ki, Rəqsanə xanım çox dəqiq işləyir. Yəni ki, bax, üzünün ifadələrinə qədər, baxırsınızsa, buynuzları da var burada. Ayaqları, fındıqdan olan. Çox dəqiq işlənilir. Siz bəlkə bir maraqlı bir işləyəsiniz. Nəsə bir, bilmiyorum, qısa müddət ərzində nəsə hazırlamaq olarmı? Bunlar hamısı. Nə hazırlayacaqsınız bizim üçün, Rəqsanə xanım? Belə bir saç aksesuarının sadə formasını hazırlayaram. Mirvarilərdən. Siz onu 5 dəqiqə bitirə bilərsiniz? Çalışacağım, göstərim. Belə bir hazırlanmışam. İndi tamamlamaq üçün birini də hazırlayıb göstərəcəm. Siz dediniz ki, hətta gəlin paltarlarını da işləyirdiniz. Mən həmişə görmüşəm ki, uzun paltarlarda, məsəl üçün, muncuqlarla yazılır handmade, yəni əl işi. Həqiqətən, o boyda uzun paltarda bu qədər xırda-xırda muncuqlar göz əməyi ilə, əl əməyi ilə həyata keçirir. Sevim insana o əziyyətli gəlmir. Sən necə dəqiq işləyir? O deyirlər, insan sevəndə sevdiyi insanın bəzən çatışmazlıqlarına görə bilir. Bu məqamda da siz hətta bu çətin tərəflərini hətta görmürsünüz, sezmirsiniz. Mən burada görəm hətta siz ayrıca hərflərə də müraciət edəmiz. Məsələn, en, tutaq ki, kimsə öz adı ilə, adının başı hərfi ilə bağlı edə bilər. S, tutaq ki, burada deyəsən zil hərfi də var. Mənə bu hərf daha çox xoşuma gəldi. Sifariş. Buyur, burada belə qalsın. Adları, kim adı əsərdən? Sən adının son hərfinə uyğun olaraq bunu edirsən. Dəniz, Z. Elə də olar. Düşünmək, bəs... Rəqsanə xanım. Bundan qorxmuşam. Çox gözəl, görünəcə gözəl. Çox maraqlıdır. Qanadları işlənilir. Siz ümumiyyətlə işləyəndə hansısa ideya əsasında işləyirsiniz? Düşünürsünüz ki, baxın. Məsəl üçün, burada mən bir fiqur gördüm. Ürəkdir və bu ürəyə ilan sarıtlanıb. Bunun hansısa bir mənası varmı? Siz işləyirsiniz? Kimsə insanın qəlbinə dəyəndə... Sevdiyin insana olanda əsasən. Adətən insanın qəlbinə nə sevdiyi insana bəzən nəyəmdir? Sevdiyi insan deyəndə bir mesaj oldu sanki. Sən fikirləşirsən ki, bu insanı qəlbimdən çıxara bilmə. Bu məsələn, ürəyi ilan kimi də sarılıb sən onu çıxara bilmirsən ürəyindən. Anladım. Gəlin həssas və belə məqamlara çox toxunmuyor. Amma bu məsələn, çox gözəl bir əsərdir. Qaşlarla bəzəmişsiniz. Rəqsanə xanım. Bir dəqiqə yarımınız qalıb, ha? Mən göstərmək istəyirəm. Yoxsa göstərəm. Buyurun, buyurun. Baxırım, bir muncuğu taxtım, bu götürdüm belə. Muncuğu taxtım və bunu taxandan sonra vururam. Aha. Onu
butik sat seviyorsunuz. Belki buradan. Sonra birinde. Kırılma ihtimali yoktu ki o simlerin. Hayır, kırılma onları burulup o belki. Burada indi ne, bunu hazırlamak için de. Evet, onu hazırlayıp. Birini de. İnce işlendi. Siz demin olarak ki her bir materyaldan istifadə edirsiniz. Elinizin altında olan hansı materyal varsa o materyalı istifadə edeyim. Ümumiyyətlə mən heç nə kullanmağı sevmirəm. Siz bunlar sifariş edirsiniz bütün bunların materialları? Sifariş edirəm. Harada görsəm qabağıma çıxsa alıram. Siz bax, birinci beyninizdə ideya tutursunuz ki, bax, bu rənglərdən ibarət olan bir nişan hazırlayın, yoxsa improvizasiya edirsiniz? Elə də olur. Bəzən də beynimdə fikirləşdiyim daha yaxşı görünmür. Başqasının əlində daha gözəl görünür, başqa materiallardan istifadə edir. Ya da mağazində nəsə hansı bir moncuğu görsəm, onda ağlıma gəlir ki, bundan nəsə eləmək olar. Məsələn, insan incisənət ruhlu olanda gördüyü hər bir komponentdən də fikirləşir ki, ha, bundan nəsə yaratmaq olar. Dərif ölçülərdə götürüb, heç qorxmasınlar ki, bunun üçün heç bir qanun qayda yoxdur. Bəli, hansı moncuq var əlinizin altında, götürün, mütləq qeşək bir şey alınacaq. Mənə gəlir ki, bunu mən 5-10 dəqiqə eləyə bilərəm, bu rahat bir şeydir. Bəli, bəli. Ən rahatı budur. İşinizi küçültmədən deyirəm, sadəcə bu... Yox, yox, bu elə az vaxtımız az olduğuna görə mən bunu göstərirəm. Tofiq, bizim həmişə skripkada da simlərlə işlədiyimə görə barmaqlarımda yaralar olur, çox bərk yer. Mən indi fikir verirəm ki, yəqin ki, Rəqsanə xanımda da barmağında işinə görə... Amma gərək işi sevəsən də. Rəqsanə xanım işini o qədər sevir ki, onu edə bilər. Rəqsanə xanım, onu verin, onu verin. Məncə elə verilişimizin sonunda balaca da olsa bu nümunəni biz göstərək də. Ardasa bu tərəfdən belə eləmək var. Sartlayırsınız. Bunu da bu tərəfdən eləmək var. İstədiyi qaydada eləyə bilərlər ki, necə əvvəl qoyub, baxır, sonra yenə açırsan, yenə baxırsan və bunları beləcə düzüb. Göstərək Rəqsanə xanım, göstərək bunu, qoy tamaşaçılarımız görsün, hətta 3-4 dəqiqədə müəyyən maraqlı bir effektli işlər görmək olar. Bu, ən belə deyək, sadəsidir. Amma göstərdiklərimiz də sizin sənətinizin, moncuq sənətinin çox gözəl nümunələrdir. Biz sizə uğurlar, arzu edirik yaradıcılıq uğurları, yeni-yeni figurlar, yeni-yeni sənət əsərləri. Sizi görməyə çox şad olduq. Əziz dostlar, bax, belə vaxtınızı bəzən belə bu cür keçirin. Biz kimlərsə hobi kimi yanaşır, amma bizim xanım isə bu işə həbsinə alınır. Sənəti kimi yanaşır, əlbəttə ki. Əziz tamaşaçılar, biz izlədiyik 3-cü saatımızı danışa-danışa sonuna doğru yaxınlaşdıq. Arzu edirik ki, bütün gününüz, həftəniz çox uğurlu şəkildə davam eləsin. İndi isə təklif edin, birlikdə sağ olaşaq. Sağ olaşaq, dostlar. Bu gözəl bayrağımızın fonunda. Hələlik, növbəti görüşlərə qədər.